Sağlam bədəndə sağlam ruh olar. Bədənimizin sağlam olması üçün biz düzgün qidalanmalıyıq və bizim düzgün qidalanmağımız üçün məsləhətlər lazımdır. Mənim süfrəmin bugünkü qonağı məşhur həkim, dietoloq Fuad bəydir. Fuad bəy, buyurun. Məcidov Fuad. Salam əleyküm. Xoş gördük, xoş gördük. Necəsiz? Pozitiv insan. Buyurun. Gözəl həkim. Şükürlər, sağ olun. Sizin sayənizdə. Mən keçin. Keçin. Necədir işlər Fuad bəy? Şükür. Biz illərdir görüşmürük. Fuad bəy ilə yaxşıdır, şükür Allaha. Tanışlığımız illəri ötürü artıq 10 ilə yaxındır tanıyırıq bir-birimizi və Fuad bəy ilə bir layihədə olmaq mənə xoşdur və bu gün Fuad bəydən dəyərli məsləhətlər alasınız, bilmədiklərinizi öyrənəsiniz. Necə gedir işlər? Yayda nə edirsiniz? Çox sağ olun. Heç işləyirik, hələlik istirahət eləməyə bir imkanımız olmayıb. Səhər iş axşam ev. Səhər iş axşam ev o qədər xalqımıza, millətimizə, dövlətimizə xidmət edirik. Sağlam yaşam tərzini sizlərə öyrədirik ki, yay mövsümündür, Fərid. İndi xüsusən sağlam qidalanmaq lazımdır, xüsusən yeməklərə diqqət eləmək lazımdır. Niyə? Zəhərlənməyək, niyə? Mədə bağırsağımız pozulmasın, niyə? Artıq çəki almayaq və təzyiqimiz yüksəlməsin, dizlərimiz ağramasın, belimiz ağramasın, başımız ağramasın. Bunlara diqqət edəcəyik. Çoxumuz deyir ki, yayda. Qışda deyirlər ki, hə, yay gəlsin, arıqlayacam, onsuz yüngül yiyəcəm, pomidor yiyəcəm, xeyar yiyəcəm, onu yiyəcəm, bunu yiyəcəm, qarpız yiyəcəm, pendir yiyəcəm. Hamısını yeyirlər. Görürlər, yayda da arıqlayamırlar. Qarın çıxır belə. Boş sözlər. Sən arıqlamışam, görmə. Çox üzr istəyirəm. Arıqlamışsan, sən yaxşısan. Əla, bir balaca qarında odakı olacaq, o boş şeylərdir. Yayda arıqlamaq, bəli, bizim insanlarımız elə zənn edirlər ki, yayda arıqlamaq rahatdır, asandır. Xeyr, burdan tam əminliklə deyirəm. Yayda arıqlamaq biraz çətindir. Ümumiyyətlə, bax yadınızda qalsın, əgər arıqlamaq istəyirsinizsə, artıq çəkidən canınızı qurtarmaq istəyirsinizsə, Fərid, bu sezonu, bunun mövsümü nə zaman başlayır? Bilirsiniz, burdan deyim, fevral ayının sonundan başladıq, getdik may ayı, iyun ayının əvvəlinə kimi. Bax, bu 3-4 ayda bizim orqanizmimiz, bədənimiz arıqlamaq üçün uyğun, müsait bir devirdir. Amma yaya saxlayırsınızsa, yayda kilo vermək, arıqlamaq çətindir. Niyə? Çünki biz yayda bir... Ay, təşəkkürlər. Çox sağ olun. Çox danışasınız bugün. Əllərinə Astara çaydan. Ha, Astara çayda. Astara çayda bundan eşq olsun. Çox gözəl, təbii, doğal çaydır, düzdür? Bəli, bəli, biz doğal. Bax, yayda niyə çətindir, bilirsən, Fərid? Yox, çünki bilmirəm. Yay mövsümüdür, dincəlmək, piknik, gəzmək, dolaşmaq, otel sezonudur, istirahət sezonudur. İstirahətdə də bəli. Diyet eləmək, düzgün qidalanmaq məsələsi çox-çox çətindir. Bizim insanlarımız da gözəl, mənim Azərbaycan xalqımız, həmvətənlərimin də yəni günahıma baxmasınlar. İstirahət sözü deyəndə Fərid, bizim insanlar üçün istirahət nədir? Konfetin bir dənə qalıb. Konfet olmayacaq. Yarsın, sizin yarsın. Olmayacaq, mən yemirəm. Sağ olun, çox sağ olun. Olmayacaq konfet. İstirahət də deyəndə bizim insanlarımız... Kabab. Yəni, yiyib içmək, yatmaq, ah, nə gözəl. Məncə, deyirsiniz ya, indi mən bir də yeməyi bişirəcəm, qızardacam. Baxın da, mən əlimdən gələn budur. Mən, baxın, toyuq filəsi ilə kartof qızardacam. İndi eləməyim bunu, mən ürəyim istəyir, yeməyim bunu. Ye, amma toyuq filəsinin yanında kartoşka yeməyin, Fərid yir yesin. Mənim həm vətənlərim. Çörək yeməyəcəm, mən çörək yeməyərəm. Dur bir dəqiqə, bir dəqiqə dur. Kartoşka yeməyəcək. Toyuq filəsinin yanında soğanla yiyəcək. Kartoşka yoxdur və çörək yoxdur. Əgər kartoşka ilə toyuğu bir yerdə yedin, hələ-hələ üstünə gəldə, bir dənə də çörək də yedin, mədə bitti, bağırsaq bitti, metabolizma uçdu, getdi. Onda mədə hamısı uçur, nə? Al sənə artıq çəki, al sənə qəbizlik, al sənə problemlər mədədir. Bu mədəyə birdən-birə sən doldur, doldur, doldur onu, vəssalam, işin də bitti. Baxın, bax, indi yay mövsümüdür, düzdür? Bəli. İstirahətə gedirik. Doğru mu? Bəli, bəli, bəli. Gedirik. Gedəndə bir çanta götürürük də. Bəli, bəli. Şey, nədir o? Çamadan, rusca, Azərbaycanda bilmirəm də. Çamadan götürürük. Çamadana ora paltar qoyuruq. Köynə, şalvar, iç paltarlar hamısını. Onları, Fərid, belə qoymuruq da necə gəldi atmırıq. Belə qoymuruq. Sən elə qoyursan, amma düzgün dör, sən bu elə qoyursan. Mən elə qoymuram, mən də bilirəm ki, mənim həmvətənlərimin 80%-i o paltarları səliqə ilə qoyur ora. Doğru mu? Səliqə ilə köynəyi, şalvarı, corabı, alt paltarı, hamısı səliqə ilə əzmir onları. Eyni bu proses bizim mədəmizdə də gedir. Ona görə bu mədə də, elə bir ki, hesab elə bu mədəmiz çamadandır, çantadır və o çamadana, o çantaya sən verirsən, yeməkləri doldur, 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 mədə əziyyət çəkir.
Sonda da, bax sən dediyin kimi, mən bilirəm ki, necə gəldi sən o paltarları ora qoyanda, çamadanı bilsən necə bağlayırsan? Əvvələ, sıxa-sıxa. Mədəmiz elə elə də. Bax, mədəmiz də elədir. Hələ mədəmizə yazıqdır. Ona görə elə yemək, elə işləmək lazımdır ki, yeməkləri səliqə ilə. Ən azından, baxın, Fərid, bunları, bax, bu filet, bu döş ətidir, kartoşkadır, çörəkdir. Bunları yiyəndə yavaş-yavaş yiyin. Bir dəfəlik çeynəmədən blüb ötürmə içəri. Məsləhət əladır. Mən bunu öz bildiyim kimi pişirədim, yavaş-yavaş yiyəcəm, maraq olun. Sizin də burada reseptiniz var. Sizin tarifinizdə həmişə olan tabaq, xıncılama, bibər, bibər, yaşıl bibər, pəlpətöyün, nanə, çox nanə. Gözəldir, belə deyə bilərsiniz. Cəfəri, cəfəri və şüyüd. Şüyüd. Gözəl. Bundan nə olacaq? Acı bibər, nazik bibər. Acı bibər. O da lazımdır, acı bibər. Bunlardan, baxın, bunlar vitamin deposudur. Bunlar çox gözəl qidalardır, yay mövsümüdür. Bunlardan istifadə edin ki, bağırsaqlarınız, mədəniniz əziyyət çəkməsin. Bunlar boş sözlər deyil, Fərid. Həqiqətən də bunu yedikdən sonra Fərid tənbəlləşir. Fərid gəlir, oturur stulda və salam. Fəridin heyi olmur hərəkət eləməyə. Niyə? Çünki beynə gedən qanın miqdarı azalır. Ona görədir, hə? Ay, sağ ol. Beynə gedən qanın miqdarı azalır. Burada həzm çətinləşir. Bura çoxlu qan getdiyinə görə istər-istəməz beyində hipoksiya gedir, Fəridi yuxu tutur, tutur. Tənbəllik tutur, tutur. Amma bunları yesəniz, 100% mən sizə deyirəm, sizə tənbəllik gəlməyəcək. Siz bunları yedikdən sonra aktiv olacaqsınız. Yarım saat sonra bayırdasınız və yeriyəcəksiniz. Amma bunu yeyəndən sonra yerimək olmayacaq. Bəlkə danışmaqdan sonra görək. Eləyək. Başlayaq. Mən sizin kabaçkını eləyək. Eləyək. Siz burada hazırlayın və sizə çayınız. Məni qovdun bura. Siz burada. Mən isə öz yeməyimi hazırlayıram. Sən öz yeməyində ol. Çox çətin bir yemək deyil. Sənin yeməyin heç bir çətin yemək deyil. Sadə bir yeməkdir. Yenə də hər zaman mən bu Fəridi tanıyandan dostlar, gözəl insanlar, mənim həmvətənlərim. Fərid ancaq kartof, toyuq, ət, çörək və salam qutardı getdi. Onu yeyəndən sonra da dönür deyir ki, doktor, mən kökəldim. Mən tələbəliyi görmüş insanım. Mən yazdıq, hələ kartofu tapırdım. Üstünə yumurta ən yaxşı. Mən yumurtanı nəyin üstünə vurdumsa, olur yemək. Mən də belə də anlaşdım. Yəni, yumurta elə bir şeydir ki, mən nəyin üstünə vururam, belə bir vururam yumurta, olur yemək. Yumurta çox gözəl şeydir. Yumurta yiyin, yumurta yaxşıdır. Bəli. Amma nəyin üstünə ilə eləməyin də yumurta. Məsələn, yumurta ilə kartoşkanı bir yerdə pişirməyin. Fuad bəy, bir dənə özət eləyin. Nə pişirirsiniz? Ümumiyyum. Baxın, bu günləri yay mövsümüdür və yay mövsümünə uyğun yay detoks şorbası pişirəcəyik. Yayda bu detoks şorbasını, bax indi hal-hazırda qələminizi, dəftərinizi götürün, yazın. Bu yay detoks şorbasını gün ərzində pişirin və gün ərzində ancaq bunu istifadə edin. Nə badə isti şəkildə bunlar içilməyəcək, yeyilməyəcək. Sadəcə otaq temperaturunda, qazanın içində bunu soyudursunuz. Səhərdə, günortada, axşamda, gecədə, nə zamanca yatmazdan öncə də bunu bir gün ərzində ancaq bunu yeyirsiniz. Ən uzağı yanında qatıqdan istifadə edirsiniz. Və salam, bunu yeyirsiniz və gün ərzində, həftədə bir dəfə və ya 10 gündən bir yay mövsümündə o kebablı, o yiyib içməkli, o belə deyək, kartoşkalı günlərdən, yiyib içmək olan günlərdən sonra ki, 1 kilo, 2 kilo qoydunuz üstünə tərəziyə çıxdıqdan sonra. Bax, bu şorbanı eləyin, için, yiyin, dərhal normaya düşəcəksiniz. Bir də bu şorbanın tərkibini mən söyləyim də. Elə söyləyin, deyil, söyləyin, hamısını deyim. Baxın, bayaq Fəridlə dediyimiz kimi, bunun tərkibində əsas 2 ədəd kabak götürürük, xınçlama. Bunu birinci növbədə yuyursunuz, yaxşı-yaxşı, bunları tərəvəzləri yaxşı-yaxşı yuyursunuz. Kabak, 2 ədəd kabak, 2 ədəd nazik biber, acı da olur, şirin də olur, necə istəyirsiniz, belə. Sonra burada mütləq nanə, təzə nanə yalnız, quru nanə yox, pərpətöyündən istifadə edirsiniz, pərpətöyündən də mütləq, bax sezonudur, bundan bol miqdarda istifadə edin, vitamin deposudur və ən güclü antioksidantdır, detoks. Etmək üçün, canın sağ olsun. Bu kabakın başqa nəyə xeyri var? Hər şeyə xeyri var. Mədə bağırsağın bir nömrəli dərmanıdır. Tərkibi vitaminlərlə, vitamin C ilə, vitamin A ilə zəngindir. Bunlardan bol miqdarda istifadə edirsiniz. Sonra bunun tərkibinə əlavə edəcək zəncəfil, əlavə edəcək yağ, əlavə edəcək
darçın da əlavə eləyəcək, bunlardan istifadə eləyək, sarı kök əlavə eləyirik, su və salam. Və gün ərzində bunu pişirdikdən sonra gün ərzində yavaş-yavaş yiyirsiniz bunu. Doktor, bəli. Yayda insanlar şorbadan qaçır. Qəribə qəribə şorba içmir. Soyuq şəkildə, ilıq, isti şəkildə deyil ki. İlıq şəkildə. İlıq başqa şəkildə. Nə məsləhət verərdiniz siz bizə? Baxın. Qızartma yeməklərdən, faydalı qızartmalar. Qızartmalardan, kebab. Ən faydalı qızartma, kebab yiyin. Bəs elə kebab olmaz. Olar. Kim Hayır. deyirsə yalan deyir. Hayır. Olar. Yağda qızartmaqdansa, o ətiniz varsa, qaraciyəriniz varsa, yəni içalatınız varsa, bunları almışsınızsa, onları yağda qızartmağın yerinə gözəlcə ondan kebab eləyin. Və onu kebabdan istifadə edin. Kebabın heç bir ziyanı yoxdur sizə. Ya kebab, ya bastırma, ya belə deyək də, sobada ondan sonra ızqara eləyin. Bax, bunlardan bol miqdarda istəyirəm. Və baxmayaraq ki, yay, bəzi insanlar deyər ki, yayda ət yemin. Yanlış bir, səhv bir fikirdir. Doğru bildiyiniz səhv fikirdir. Mütləq ətdən istifadə eləmək lazımdır. Xüsusən qırmızı ətdən. Xüsusən bu qadınlar sizlərə aiddir. Sellulit olmasını istəmirsinizsə, mütləq ətdən istifadə edin. Və sizə deyə bilərlər ki, hə, ət sellulit yaradar, boş sözlərdir. Ət mütləq, bəzən bizim xanımlarımız, insanlarımız keçir, belə deyək də, o vegetarian qidaya, yəni ki, ətsiz, proteinsiz qidalara keçir, heyvan mənşəli olmayan qidalar. Və deyir ki, hə, sellulitdən canım qurur. Necə yaranır sellulit? Oturaq həyat tərzində yaranır. Oturaq həyat tərzində. Sonra orada həm də hormonal fon və pi mübadiləsi, yağ mübadiləsi də var orada. Ona görə onun normallaşması üçün, yağı azaltmaq üçün mütləq ətdən istifadə edin. Yəni qırmızı ətdən. Amma yağda qızardılmış yox. Fəridin pişirdiyi kimi yağda qızartmayacaqsınız. Kebab şəklində və ya necə deyim sizə, ızqara şəklində onlardan istifadə edə bilərsiniz. Bir də ki, bax, yağ, yay mövsümündür. Mütləq sağlam həyat tərzinin 5 əsas prinsipi var da, Fərid, bilirsən də, sən yəqin ki, onu da tətbiq edirsən. Burada nədir? Mütləq yerimək. Bax, yay mövsümündür, günlər də uzanıb, mütləq bol miqdarda yeriməyiniz edin. Lazım. Həm də su içmək lazımdır. Su, hə, su qızıl qanunlardan biridir. Bax, yeməyinizi yediniz, yeməyi yedikdən dərhal sonra gəzməyə çıxmayın. Hı, nə qədər biraz, sonra? Yarım saat, yarım saat sonra, bir, yarım saat, 40 dəqiqə oturun, biraz istirahat eləyin. Ondan sonra çıxın, bir 45 dəqiqə, bir saat yeriyin. 45 dəqiqə yerimək lazımdır. Fuad bəy öz yeməyini təriflədi, faydalı məsləhətlərini verdi. Mən də başlayıram öz yeməyimi tərifləməyə. Və yağ əlavə edirəm bura, qarğıdalı yağı. Və mən istiot vururam biraz ərzaqlarımıza. Daha sonra isə biraz da duz vuracağım. Az vur o günahıma duzu. Duzu az eləyirəm. Duzu yaxşı. Az vur. Duzu az vur. Zəhmət olmasın. Baş üstə. Bu bir dənə təzə şey çıxıb. Deyirlər ki, nə? Nə? Arıqlamaq istəyirsən, qarpız ye. Bu nədir? Qarpız diyetası. Bax, nə gözəl. Hı. İndi baxın, qarpız məsələsi indi yay mövsümüdür. Bəli, mən sizə bir şey deyim. Qarpız məsələsində əgər artıq çəkidən çox aşırı dərəcədə artıq çəkiniz varsa, xüsusən şəkərli diabetdən də əziyyət çəkirsinizsə, qarpız məsələsində ehtiyatlı olun. Niyə? Niyə? Çünki qarpızın əsas tərkibi nədir? Şəkərdir. Bir də sudur. Bəli. Qarpızın əsas tərkibi odur. Bax, qarpız, bəli. Qarpızın yanında bir dənə də indi hal-hazırda nə var? Yemiş. Yemiş. Ya qarpız ya yemiş, Fərid. İkisi bir yerdə olmaz. Birini, sən də ya, birini. Yox, ya qarpız ya, olur. Bax, şoru qoyursan yanına. Hı, başladı. Pendiri, şorba, yaxırsan belənsi, üstündə çörək otu ilə. Olmaz. Bəh, isti çörək özə bura, çıxır tosterdən, yiyirsən qarpızdan, yiyirsən yemişdən, yiyirsən ondan, yiyirsən... Sonra nə olur? Olur sonra da əziyyət çəkirsən, olur, atırsan, iki qat belə bükülürsən, qalırsan belə, eləməyin. Fərid eləyir, qoy eləsən. Amma mən sizə bir şey deyim, ya qarpız, ya yemiş, hansı? Bir tərəfdə qarpız və ya yemiş, hansını yiyəcəksiniz? Buradan mən sizə məsləhət görə, qarpız da yiyə bilərsiniz, amma aşırı, çox çəkidən əziyyət çəkirsinizsə, qarpızda çox ehtiyatlı olun. Amma qarpızdansa faydalıq məsələsində yemiş daha faydalıdır. Fərid. Yemiş daha faydalıdır. Daha faydalıdır. Niyə? Üzündən ən azından yemişin tərkibində nə var? Lif var. Liflər var. O liflər də bizim bağırsaqlarımıza müsbət təsir göstərir. Amma qarpızda o lif yoxdur. Qarpızın tərkibi şəkərdir, bir də sudur. Qarpız bir dənə yeganə olaraq böyrəklərimizə müsbət təsir göstərir. Qarpız dənəsini yiyəndə dənəsini kənara atmayın və kənarı da zibilləməyin. Yiyin, udun, çeynəməyin. Sadəcə hətta udun geçsin. Niyə? O arıqlamağa da müsbət təsir göstərir. Bağırsa, mədə bağırsağa da müsbət təsir göstərir. Hətta,
hətta sübut olunub ki, bu son zamanlar... Fuad bəy, 5 dəqiqə gözləyək, reklamlar bitsin. Gözləyək. Qarpız tumu haqqında faydalı məsləhətləri birazdan biləcəyik. Mənim süfrəmdə reklamlar. Verilişimizin sponsoru Astara çayıdır. Bu çay yerli ad, təbii dad şüarına həmişə sadiq qalır. Yəni, adı da özümüzündür, dadı da özümüzündür. Şirkətin iki brendi var. Astara çay brendi və Asti brendi. Astara çaya aiddir. Bu gördüyünüz məxməri, iri yarpaqlı, ekstra pür rəngi və may çayı. Asti brendinə isə aiddir. Gold, incə, ən üst yarpaq, ən qiymətli premium, daha sonra isə buket növü. Siz də alın, siz də razı qalın. Bütün marka şəbəkələrində var. Bir də onu da deyim ki, bu çayın içinə heç bir xarici markalı çay əlavə olunmur və 100% qatqısızdır. Ulduz 0606-ya zəng eləsəz, qapınıza da çatdırarlar. Verilişimizin sponsoru Astara düyüdür. Astara düyü yerli məhsuldur. Bu düyü Astarada becərilir, Astarada əkilir və qablaşdırılır. Orqanik düyüdür, yerli düyüdür. Müxtəlif növləri var, Haşimi, Apollo, Yumru düyü və pəhrizdə olanlar üçün qara pəhriz düyüsü də var hətta. Yəni, Astara düyü sizi düşünür, sizi sağlamlığınızı düşünür. Haşimi növü, bu növü yadda saxlayın, gedin marketlərdən alın, bişirin, qonşularınızı qısqandırın. Mənim süfrəmdəsiz, mənim süfrəmin qonağı Fuad bəydir. Pozitiv. Yes today, Fuad bəy. Yes today. Yes, yes. Burdan salamlayıram bir daha həkim, izləyiciləri. Dietoloq həkim. Fuad doktor həkimdir. İllər əvvəl Türkiyədə ixtisaslaşıb və yüksək peşəkarlığın biz tamaşaçılara, biz Azərbaycan vətəndaşlarına ötürür. Pozitiv enerjisində. Baxın, yağda bıq, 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 bıq. Səsə baxın bir də. Sən Allah, gəl bir yaxına. Bax, gözəlliyə bax burada, bura bax. Səsə baxmayın, o gözəl heç bir şey bura deyil. Baxın. Orada o qədər yağ var. Fərid, sən niyə o qədər yağ tökmüsən ora? Mən yağda yemək niyə dadlı olur. Niyə tökmüsən ora o qədər yağ eləməzlər? Eləyərlər. Eləməzlər. Ay qardaş, bişim özünə. Mənim qardaşım, eləməzlər. O pəlpətön nədir? Mənim həmvətənlərim, eləməyin elə. Ya çıx get burdan. Bu nə ya? Bu nədir beləncilə? Eləməyin belə. Zarafat eləyirəm. Bir ton orada yağ var, eləməyin beləncilə. Doktoru eşitmək lazımdır. Mən səhv yaşayıram. Siz olun, doğru bildiyiniz yanlışlardır. Fərid, eləmə elə. Bax, bura baxın, bura, yeşilliklərə baxın. Bax, bu nə qədər rəngli tərəvəz meyvələrdən istifadə edərsinizsə, o qədər sağlamsınız. O qədər təzyiqiniz yoxdur. O qədər oynaqlarınız ağramaz, başınız ağramaz. Rahat nəfəs alacaqsınız. Rahat gecə, rahat yatacaqsınız. Baxın, pərpətöyün. İndi yaz mövsümüdür. Həyətinizdə bol miqdarda pərpətöyün çıxır. Bu yaxınlarda buradan mənim bir pasiyentim, sağ olsun, buradan onu salamlayıram. Bir xanım idi, İradə xanım, buradan sənə salamlar, öpürəm səni, süpersin. Bax, mənim üçün gözəlcə həyətindən təbii, qatqısız, işlənməmiş pərpətöyün yığdı, gətirdi, gözəlcə onu doğradım. Gözəl, üstünə bir balaca yağ, ora turşu, ora, belə deyək, yeşilliklər əlavə olundu, 2 dənə də yumurta üzərinə və sarımsaqlı qatıq üzərinə al sənə çox gözəl, sağlıqlı bir qida. Ye bunu, nuşicanla ye, heç nə əziyyət çəkəcəksən, nə artıq çəkin olacaq, heç bir də problem olmayacaq. Məsələn, əti hansı günlər yemək lazımdır? Əti. Mən özümə bir hazırlayıram rejim. Aha. Birinci gün yeyirəm ət, ikinci gün yeyirəm ət, amma toyuq əti, üçüncü gün yeyirəm yenə ət, amma quş əti, dördüncü gün yeyirəm ət, balıq əti, beşinci gün də yenə yeyirəm ət. Sən birinci qan qrupsan? 2+. 2+, axı ət sevən deyirlər. Mən də elə bir qan qrup, mən heç ələn olurlar. Mənəm birinci qan qrupu, mən ət sevirsən. Ovçuyam. Həqiqə. Mən vəhşi, yəni vəhşi dediyim, yəni yırtıcıyam, yəni ət yiyənəm, ət yiyənəm, ovçuyam, çıxıram məsələn, ova ət. Toyuq, balıq, onsuz qalamam. Hamısını sevirəm mən. Yəni, mən sevmədiyim yemək yoxdur. Hər şeyi yeyirəm. Özüm də bilmirəm ki, hansı... Yəni, bir deyilə birinci qan qrupu bunu sevir, ikinci bunu sevir. Qan, bax, ikinci qan qrupu əslində, Fərid, vegetariyandır. Meyvə daha çox sevirsin. Yox, elə şey yox. Seversin, meyvə də çox seversin. Meyvə yeyirəm, çox yeyirəm meyvə. Ay, amma göy-göyərti yeyəmirəm. Birində həkimə getmişdim, dedi, səndə D vitamini çatmır. Dedim, göy-göyərti yeyir. Mən maraqlı yemək yeyəndə, o yeməyin özüdür. O göy yadıma düşmür. Fikirləşirəm ki, yeməyi tez yiyim, sonra göyü yeyərəm. Yox, göyü də çalışın, yeməklə bərabər bir yerdə yiyin. D vitamini məsələsi çox gözəl bir mövzuya toxundu. Hal-hazırda, bax, studiyada maşallah 5-6 nəfər adam var. Bu 5-6 nəfəri, bax, indi bu dəqiqə D vitamininə görə yoxlasa, aşağısında üçündə sən daxil
D vitamini çatışmazlığı olacaq. Bəli. O qidalanmaqla bir, bir də həyat tərzinə əlaqədardır. Onlar olacaq ələnçinə. Çünki bir də çox günəşdən yaygınlı. Almaq olur da. Bəli, günəşdən olur, almamaqdan ələnçinə o hallar baş verir. Amma o ki qaldı ət yemək məsələsinə, əti bayaq söylədiyim kimi, ətdən, qırmızı ətdən bol miqdarda istifadə eləyin. Listihistidin deyilən tərkibində amin turşuları var, hansı ki o maddə bizim bədənimizdə özü-özünə sintez olunmur, yaranmır. Onun yaranması, histidinin yaranması üçün biz qırmızı əti içəri daxilə qəbul etmək məcburiyyətindəyik. O histidin maddəsi də bizim bədənimiz üçün fərid tikinti materialıdır. Bəli, bəli. Ay maşallah. Sementdir. Bir ton yağ, üstünə kartoşka, əla, super, maladis, davam et. Baxıraq, baxıraq. Elənçi, baxın, baxın, baxın. Bax, elənçi, ona görə qırmızı ətdən mütləq istifadə etmək lazımdır. Ondan qorxmaq lazım deyil. Sonra burada, baxın, demək ki, bax, çorbamdan danışım da mən də, Fərid. Hələ sənin yeməyindən danışdıq. Baxın, 3 ədəd kabak əlavə elədik, 2 ədəd də olur. 1 ədəd və ya 2 ədəd nazik biber, incə nazik biber. Şüyüd əlavə etdik. Təzə nanə və pərpətöyün əlavə elədik, bu belə. Sonra bura əlavə eləyəcəyik, suyunu öz növbəsində yağ əlavə eləyəcəyik, duz əlavə eləyəcəyik. Burada sarı kökdən də, Fərid, sarı kökümüz ardadır. Doktor, əla. Bir söz deyim. Buyurun. İndi uşağı var, böyüyü var. Biz uşaqlıqdan elə kartof qaynadıb yedizdiriblər, sonra kartof qızarmış yemişik. İndi bu uşaqlar neynəsin? Bu kartof qızarmışını çox sevirlər axı. O nə ilə əvəz eləmək? Qabaq qızarda? Kartoşka yesinlər, kartofla mənim işim yoxdur. Amma kartofu ətlə, toyuqla bir yerdə yeməsinlər. Onda tək yesinlər. Tək yesinlər, ayrıca yesinlər. Kartof da bizə lazımdır. Yiyin, hər şeyi yiyin, amma normal şəkildə yiyin. Yemək tərbiyəsi deyilən bir anlayış var. Yemək mədəniyyəti deyilən bir anlayış var. Mənim gözəl həmvətənlərim, o mədəniyyəti də biz illərdir sizlərə onu aşlayırıq. Açlamağa ən azından çalışırıq ki, o mədəniyyəti, yemək mədəniyyətini öyrənməniz lazım. Niyə? Ümumdünya Səhiyyə Təşkilatının verdiyi məlumata görə bütün xəstəliklərin başında nə durur? Artıq çəki durur. Artıq çəkidən canınızı qurtarmaq üçün də mütləq sağlam həyat tərzi sürməniz lazım. Sağlam həyat tərzi də sürmək üçün mütləq yerimək lazım. Mütləq bol miqdarda su içmək lazım. Mütləq doğru qidalanmaq, lifli qidalardan istifadə eləmək, stresdən, əsəbdən uzaq qalmaq və bol miqdarda su içmək lazımdır. Hə, bir də yuxu məsələsi. Yuxu əsasdır. Əsas yuxu. Bizim bədənimiz, bizim beynimiz, bədənimiz yuxuda istirahat edir. Baxın, biz yuxuda, yuxu bizim üçün çox vacib. Hətta və hətta immunitet deyilən bir anlayış var. Yəni, bədənin xəstəliklərə qarşı müqavimət qabiliyyəti deyilən bir anlayış var. O müqavimətin normal getməsi üçün, immunitetin normal qənaətbəxş olması üçün Fərid, bizim yuxu faktorumuz vacibdir. Yəni, vaxtında yatmaq və vaxtında da oyanmaq. Gündəlik ən azı, bax, biz böyük yetişkin şəxslər gündə ən azı 7 saat yatmamız lazım. Bu 7 saati də almaq üçün gecə saat 11, ən uzağı 12-də başınızı qoyub yatırıq, səhərdə saat 7-də oyanırıq. 7-də oyanmaq lazımdır. 7-də, 7-nin yarısı. Yəni, ən azından 7 saat yatmamız siz vacib şərtlərdən biridir. Siz bunlara dəyət edirsiniz, 7-də oyanırsınız. 7-də oyanırsınız siz. Ha, şükür Allah. Şükür o, Allah. Artıq bir refleks də o, Fərid. Məndə alınmır. Neyin? Bazar günü belə, Fərid, sən mənim dərdimi təzələdin. Hı. Bazar günü belə, vallahi Fuad yazıq istəyir ki, ona, yat da saat 8-ə kimi yat. Lan, yat. O, yatamırsınız. Yat. Yox, yatamıram. Yoxdur, yatmaq deyilən bir şey yoxdur. Bəlkə o da xəstəlidir. Yoxdur. Xeyr, o xəstəlidir. O illərlə qazanılmış bir refleksdir. Ay sağ ol, dediyimiz kimi vərdişdir. Saat 7-də olur, gözlər bir şaq, avtomatik, otomatik olaraq açılır. Və özü öldür, yata bilmirsən. Mən hətta Fərid, o yatan insanlara belə, bilirsən, onlara paxıllıq eləyirəm. Onlara belə kənardan baxıram. Dərman çox xoşbəxt adamsın ki, sən bunu yata bilirsən. Həqiqətən deyiləm. Dərman atıb yatamırsınız? Yox, dərman üçün. Yatmaq üçün dərman nəyə lazım? Atmamışam indi. Yox, lazım deyil. Onu boş ver. Onlar lazımdır. Elə şeylərə əl atmaq lazımdır. Yəni, o yatmaq məsələsində ehtiyatda olmaq lazımdır. Amma yatın. Normada, da demirəm 10-12 saat. Hə, ona... Deyirlər sarıköç faydalıdır da. Hə, ora əlavə elə. Aferin. Baxın, burada Fərid axır çox gözəl bir iş gördü. Burada da bir çay qaşığı da bura sarıkök əlavə edirik.
mən bıçaqla əlavə elədim. Sarı kök də çox faydalıdır. Antikanserogen effektə malikdir. Metabolizmanızı sürətləndirir. Mədə bağırsaqlarınızı peristaltikaya müsbət təsir göstərir. Amma mən bizi izləyənlər üçün də deyirəm, sarı kök əlavə elədik. Eyni zamanda bura bir çay qaşığı zəncəfil tozunu əlavə edin. Zəncəfil tozu və salam ələnçinə və bunu indi suyla doldururuq. Bir stəkan nə qədər? Yox, biraz bir balaca dolduraq. Detoks və detoks çox gözəl bir mövzuya toxundu. 2 litr su, litr yarım su da buna əlavə edirsiniz və bunu pişirirsiniz. Yarım saatı 40 dəqiqə bu hazırdır. Niyə litr yarım çox su əlavə edirik, Fərid? Bəli. Çünki gün ərzində, bayaq dediyim kimi, sözün, bax, verilişin əvvəlində dedim, detoks elə bir şeydir ki, bunu gün ərzində ancaq bunu istifadə edirsən. Həmin gün pişirdin, həmin gün... Tök. Tök ya, simişliyə eləmə, sudur da, səni Allah saxlasın. Tök əlavə elə. Tök. Bəsdə. Çünki pişə. Yaxşı, bəsdə. Tök onu da. Allah Allah, sən belə olmazdın, Fərid. Tamam, bəsələm, getdik. Qoyun ora. Hara qoyam? Bir dəqiqə. Qoyun ora, mən düzəldəcəm. Tamam, düzəl. Bu arada da detoks şorbamız başladı pişməyə. Detoks şorbasının yanında da Fərid müəllimin elədiyi bu kartoşka pişir, qızarır, pişmir. Ən azından kartoşkanı yiyirsinizsə, onu qızartmayın yağda. Onu heç olmasa püresindən istifadə edin və ya sobada pişirin yiyin. Amma onları bayaq dediyim kimi toyuqla, ətlə bir yerdə yemin. Nə istəyirsən? Bəzən insanlar, görmüşəm insanlar, əlində nə belə şüşə qablar gəzdirir. Götürürlər içinə nə limon kəsirlər atırlar. Ha, o detoksdur. Ha, detokslar elə. Onlar eləncə. Onun faydası, nə mənalıdır? Nə faydası var? Bəzi insanlar var, Fərid, mən bunu praktikamdan deyim. Çox da adam insanlara deyirsən ki, bax su için, dönür deyir ki, doktor, mən su içə bilmirəm. Yəni mən onları başa düşə bilmirəm. O dadlandırmaq üçün. Su necə? Ay sağ ol. Deyir ki, suyun dadı mənə yaxşı gəlmir. Mən düzdür, mən onu başa düşmürəm. Su necə içməmək olar? O zaman onları su içməyə məcbur etmək üçün, Fərid, həmin bu su qabına nə əlavə edə bilərlər? Bax, burada yaşıl nanə var, bir. Su, həmin bura limon əlavə edə bilərlər. Bura xiyar əlavə edə bilərlər. Zəncəfil əlavə edə bilərlər. Bunları, hətta limonu, hətta portakal belə kəsirsən, tökürsən 1 litr, 2 litr suyun içərisinə, soyuq suyun içinə. Limonat, gözəl bir limonat olur və onu istifadə edirsən. Qaynanmamış, soyuq şəkildə, amma dərhal içmirsən də bir saat, saat yarım kənarda qoyursan həmin su bir balaca qalır. Ondan sonra suyun dadı da dəyişilir, belə at tut. Suyun dadı da dəyişilir və içməsi də çox-çox rahat olur. Ona görə ondan istifadə eləmək məsləhətdir. Bir dənə də, məsələn, uşaq məsələsinə toxundun. Buradan, xüsusən valideynlər, sizlərə səslənirəm, fürsətdən istifadə edərək, yay mövsümüdür, sərinləşdirici içkilər, şirin qazlı içkilər, nə badə uşaqlarınızsa bunları alüdə elətdirməyin. Əgər şirin qazlı içkilər istəyirlərsə, qazlı yox, adi şirin su içmək istəyirlərsə, dadlı, gözəl, limonat istəyirlərsə, limonatı almaqdansa, gözəl bir limonat sizə deyim, baxın, bir litr su götürür, soyuq su. Soyuq su. Bir xörək qaşığı bal, soyuq suya və bir dənə də limon. Sıxırsız içinə, gözəlcə, bunu qarışdırın, verin uşağınıza. O da limon bal. Aysa, bal limon, gözəl bir dənə, əla bir limonat olur. Uşaqlarınıza onu verin, o qədər çox gözəl onu içəcəklər ki, və hər gün sizə deyəcəklər ki, ana ya ata mənim üçün onu hazırla. Bunu 1 litr soyuq suda, isti suda olmaz. Balı da, limonu da qaynar suya. Mənim gözəl Azərbaycan xalqım. Bəli. Doğru bildiyiniz səhv fikir var. Bizim xalqımız götürür qaynar çayın içinə limon və bal. Axırda da yiyir. Axırda da... O limon niyə yiyirsən? Niyə yiyirsən? O içindəki mikroplara, şeyləri alırdı, o detoks. Hətta... Zəhəri alırdı, o niyə yiyirsən onu? O qaynar çayın, qaynar suyun içinə limonu da, balı da tökmək düzgün deyil. Onu əlavə edəcəksiniz. Əgər çaydırsa, ilığa əlavə edirsiniz. Əgər sudursa, mən tam əminliklə deyirəm, soyuq suya əlavə edəyim. Bəh. Baxın, mən artıq yeməyim hazırdır. Görürsünüz, nə tez bir şey elədim. Ətləri qızartdım, sonra kartofu qızartdım, sonra soğanla qovurdum, sarı kök vurdum, duz vurdum, istiyot vurdum və yenidən ətləri bura əlavə elədim. Burada yeganə olaraq nəyi bəyəndim? Sarı kökün iyinə bax, görsən necə çox gözəl iyi çıxır. Birazdan yiyəcək yenə bunu, narahat olun. Çox gözəl iyi. Daha doktor yiyəcək birazdan. Ən azından yesəniz də bunu, yanında çörəyi yemeyin.
Baxın, ət və ya toyuq, kartof və çörək. Qorxunc bir okeanda Bermud üçbucağı. Eyni o hadisə baş verir. İnandırım sizə ki, mədəniz o qədər əziyyət çəkir ki onunla. Kartoşkadır, yanında ətdir və yanında əlavə çörəyi də yiyirsiniz. Dəhşətli sürətdə mədəniz çox əziyyət çəkəcək. Bunu belə eləməyin. Ən azından əgər yiyirsinizsə, onu da ya kartoşkanı, ya çörəyi ixtisara salın. Qarışdırma olmaz da qidanı. Olmaz. Olmaz. Yəni, bilirsiniz necə? Kartoşka da çörəkdə karbohidratdır, ətdə proteindir. Bunları da bir yerdə yediyiniz zaman, baxın, yediyiniz zaman tamamən farklı bir hadisə baş vermiş olur. Mədəni də əziyyətə salmış olursunuz. Ona görə çalışın. Bir kilo otur kebab ye, bir kilo yoxulab iki kilo kebab ye. Nə istəyirsən ye, kebabdır, bastırmadır, amma yanında nə kartoşka ye, nə çörəklə ye. Bunu mən hər zaman yeməkdə olanda insanlara deyirəm, dözmürəm. Nə onu düyünlə ye, nə makarna ilə ye, nə vermişillə ye. Yanında nə yiyin o ətin, yəni o kebabın yanında? Yeşillik, yaşıllıqlar. Bunlardan yiyin. İnandırım sizi ki, bunlar o 2 kilo kebabın səhərə heç bir belə deyək, ziyanı, heç bir artıq bir maddəsi bədəndə qalmayacaq. Həmin bu liflər, bunlar detoks edici antioksidantlar, Fərid, bağırsağı elə təmizləyir səndən. Səhər-səhəri, ayaq yolunda gözəlcə bütün vücudu, bağırsağları çox gözəl şəkildə təmizləyir. Bağırsaq da insan orqanizminin ikinci ürəyidir. Əgər bağırsaq əziyyətiniz yoxdursa, bağırsaqlardan əziyyət çəkmirsinizsə, sağlamsınız. Belə deyək, yoğun insan, yəni yoğun deyəndə kök insanlar, artıq çəkisi olan insanlar, bağırsaq problemi olan insanlar. Yəni, Fuad bəydən faydalı məsləhətlər eşitdiniz. Bu faydalı məsləhətlərin davamı üçün bizi izləyin mənim süfrəmdə reklamlardır. Verilişimizin sponsoru Astara çayıdır. Bu çay yerli ad, təbii dad şüarına həmişə sadiq qalır. Yəni, adı da özümüzündür, dadı da özümüzündür. Şirkətin iki brendi var. Astara çay brendi və Asti brendi. Astara çaya aiddir. Bu gördüyünüz məxməri, iri yarpaqlı, ekstra pür rəngi və may çayı. Asti brendinə isə aiddir. Gold, incə, ən üst yarpaq, ən qiymətli premium, daha sonra isə buket növü. Siz də alın, siz də razı qalın. Bütün marka şəbəkələrində var. Bir də onu da deyim ki, bu çayın içinə heç bir xarici markalı çay əlavə olunmur və 100% qatqısızdır. Ulduz 0606-ya zəng eləsəz, qapınıza da çatdırarlar. Verilişimizin sponsoru Astara düyüdür. Astara düyü yerli məhsuldur. Bu düyü Astarada becərilir, Astarada əkilir və qablaşdırılır. Orqanik düyüdür, yerli düyüdür. Müxtəlif növləri var, Haşimi, Apollo, Yumru düyü və pəhrizdə olanlar üçün qara pəhriz düyüsü də var hətta. Yəni, Astara düyü sizi düşünür, sizi sağlamlığınızı düşünür. Haşimi növü, bu növü yadda saxlayın, gedin marketlərdən alın, bişirin, qonşularınızı qısqandırın. Mənim süfrəmdəsiz, verilişimiz davam edir və Fuad bəyin şorbasının qoxusu həqiqətən bir başqadır. Görsən necə, iyinə baxı onu. Bax, detos şorbası o qədər qorxudurlar bu insanları. Nanə, pərpətəyin, cəfəri, şüyüd, kabak, olmazsa olmaz, hər şey, soğan, sarımsaq, nə istəyirsən var bunun içində. Gün ərzində bunu yiyin. Amma isti yox, belə qaynar şəkildə yox. Soyudun yiyin. Gözəlcə, yanında da gözəl bir sarımsaqlı qatıq. Nuşcan olsun, keyf eləyin, arıqlayın, keyfinizə baxın. Bəh, bəh, bəh. Əllərinə sağlıq. Bura quru nanə də əlavə edə bilər. Duz məsələsi. Qorxmayın, detoks şorbasına duz əlavə edə bilərsiniz. Duzunuz hardadır? Biraz duz da əlavə eləyək. Dadına baxacaq da bunun da. Bəli, bəli, bəli. Hər halda mütləq. Duz, qorxmayın, gündəlik 5-6 qram xüsusən detoks şorbasına əlavə edirsiniz. Qorxmayın. Amma bir şey deyim sizə, hörmətli həmvətənlərim, bişirdiyiniz zaman çalışın duz eləməyin. Bişirdikdən sonra qaba əlavə etdiniz, soyudan da əlavə edin duzunuzu və istifadə edin. Bura həm də, bax, pul biberdə, qara istiyotda, sumaq da əlavə edirsiniz, ən güclü antioksidantlar. Bunlardan istifadə edəcəksiniz. Gündəlik həyatınızda çalışın bunlardan istifadə edin. Yanında da ki, tamam, əlçalaq
Fərid bəyin hazırladığı kartoşka gözəl, əla. Gözəlliyə baxın. Hə, gözəldir, gözəldir. Çox gözəl, buna bax, super bir şey ya. Amma baxın, bir gün bunu yedirsə, bir gününüzü bunu yedirsə, növbəti gün mütləq bu detox şorbasından istifadə edin. Çünki yediyiniz o artıq kalorilər, artıq yağlar bədəninizdən çıxsın, bağırsaqlarınız təmizlənsin, degenerativ, destruktiv dəyişikliklər baş verməsin, necə? Bağırsaqlarınız o, rahatlasın. Biraz sadə dildə, dün tamaşa. Hə, yəni, belə deyək də, geriyə dönməyən proseslər baş verməsin. Bəli. O qədər. Amma mən, yox, şorbanı... Yox, siz şorbaya baxmayın da, özünüz bişirmişsiniz. Mən ondan yemirəm. Birindən yemirəm. Yemirəm. Nə istəyirsə, yemirəm. Bir də mən onda yemirəm. Ha, ye. Necədir? Acısı çoxdur, qardaş. Acıdır. Hə. Nanəsi bəlkə çox olub. Ona bir də siz yiyin. Hana, qaşıq ver də. Özü üçün gətirib, bəs salam. Yediniz? Hə. Amma çox dadlı və faydalıdır. Siz də bişirin. Baxın, şeylə, kabakı götürmədin, kabakla bir yerdə bunu yiyin. Kabak mənimlə bilim, qəribə gəlir. Qəribə gəlməsin, inşallah. O xiyara oxşadı bunu bəl. Birində kabak dolması eləyərik. Hər gülürsünüz. Kabak dolması. Nuş olsun. Superdir. Vallahi əladır. Billahi bunu yemeyin, bunu yiyin. Sağlam olacaqsınız, güləcəksiniz. Rahat nəfəs alacaqsınız. İnandırım sizi, tam əminliklə deyirəm. Hə, buyur. Mən də əminliklə deyirəm. Fuad bəyin işinə bələdəm. Hə, deyirəm. Və biz bugün bu işdən bir bu nəticəyə gəldik ki, daha çox Fuad bəyi dinləyin. Çünki Fuad bəy faydalı məsləhətlər verir. Fuad bəyin dediyində səhv yoxdur. Mən dediyim şeylərdə səhv var, amma zamanla mən də bunları düzəldəcəm. İnsan oxuya-oxuya, gəzə-gəzə öyrənir, görə-görə öyrənir. Tamaşaçılar da sizdən görürlər, faydalanırlar, astarasay içirlər, astara düyü yemək olar da. Olar, düyü yemək astara olar. Astara düyüdən yeyirlər, qara düyüsü düyü, var. Qara düyü, qara düyü super bir şeydir. Və astaranın qara düyündən keyif eləyin. Ye, iç keyif elə qara düyünlə. Keyif elə. Keyif nə qədər ki varsan, nə qədər ki pul var, nə qədər ki bu detokslar var, keyf elə, Fuad Məclislov var, keyf elə. Sağ olun, salamat qalın, sabah görüşərik. Fuad bəy, təşəkkür edirəm. Görüşmək üzrə, sağ olun. Növbəti görüşlərə qədər, sağ olun.